Rusiyanın 18 şəhərində müharibə əleyhinə etirazlar keçirildi, 200-dən çox həbs edilən. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Aprelin 2-sində Rusiyanın 18 şəhərində Ukraynadakı müharibə etirazlar zamanı azı 214 nəfər saxlanılıb. Moderator az xəbər verir ki, bu barədə aprelin 3-ündə səhər saatlarında Ofdinfo hüquq müdafiə layihəsi məlumat verib. Müharibə əleyhinə aksiyaların iştirakçılarının əksəriyyəti Moskvada, Sankt-Peterburqda saxlanılıb. Həbslər Novosibirsk, Yekaterinburg, Kirov, Nijni Novgorod, Perm, Krasnodar, Samara, Irkutsk, Kemerovo, Xabarovsk, Omsk, Kursk və Tula, həmçinin Ufa, Borxant, Mansiskdə də baş tutub. Hüquq müdafiəçiləri qeyd edirlər ki, bazar günü saat 8.21 olan məlumata görə təhlükəsizlik qüvvələri tərəfindən saxlanılan bəzi şəxslərin yeri məlum deyil. Rusiyanın Telegram kanalları etiraz aksiyalarının bir sıra videolarını dərc edib. Etirazçılar müharibə əleyhinə aksiyalar üçün əsasən müharibəyə yox və dünyada sülh yazıları olan plakatlardan istifadə ediblər.